Beşer tarixinin ən böyük sərvəti, yaradıcı qüdrəti, adı ana ilə birgə çəkilən, ana kimi müqəddəs olan torpaq. Həyatın, varlığın əsası olan dörd ünsürdən biri, əzəli, əbədi torpaq. Dahi Məhəmməd Füzulinin zirvə misraları yada düşür. Sanıb tənhalığı qəbricdə nifrət qılma ölməkdən, tariqi üns tut kim, hər ovuç torpaq bir adəmdir. Torpağın ana müqəddəsliyinə, əbədi ilkinliyinə, yaradıcı qüdrətinə üst tutur sonuncu Novruz çərşənbəsi. Bəli, bugün xalqımız torpaq ilaxır çərşənbəsini bayram edir. Torpağımızın, tariximizin müqəddəs bir güşəsindən 10 min yaşlı ulu sənət dünyası qobustandan başlayır Novruz sevinclərimiz. Bayramınız, torpaq ilaxır çərşənbəniz mübarək, əziz tamaşaçılar.